o şəhidlərimiz olmasa bu torpaq alınmazdı. Ona görə də bu vətən uğrunda getdi, balamın arzusunu da yerinə yetirdi. Kaş şəhid olam, atam deyə vətən sağ olsun. Balamın son arzusunu yerinə yetirdi. Onda belə onun vətənpərvərliyi, onun bu bayrağı sevməyi, vətəni sevməyi onun öz içindən gələn bir arzusudur. Alanda bir de sınav yerine menfaatçı tarafından şehirde.